Ay Şirin, biz ne geleteledi gittiği bu kılmanın yanına. Sen kaç darbı düzelttirdin. Ben de yüzüme botoks vurdurdum. Gör ne güne kalmışık. Ama sen beni katmıyor bu söhbeti ye. Ne kılma, ne botoksa lan. Sen özümden danış. Bana ne olur. Deyirəm, Şəbnəm Tavuzlu kimi qaşlarıma quş qoydurmuşsan, amma avara danışığın keçməyib. Durma, nə deyirəm, ağsaqqal. Sən ösən buraya qaşın bacı, quşu da yoğurtacam, səni de yoğurtacam. Deyirəm, özündən danış ala, üzümü atdırmışsan bu tərəfə. 75 yaşında arvadlar var, ərə getmək istəyir. Ola yoxsuysan. Sən nə yoxsuysan? Elə bəzənmirsən, elə bilirsən, stilist anar bəziyim. Stilist anar. Anar, deyə ala, bu kimdə ala, deyə bir dəqiqə. Bu müğənni var ya, bu mənə oxuyur o söhbətləri. O sözü mənə deyir. Qaşın, gözün. Ola bilər. Kimə söz atır bu? Sənin qaşların əyridir. Ola bilər sənə söz atır. Amma işin yoxdur, qoyaxsın. Fikir vermə. Ola mənə yoxu bu yəqin qızlara deyir ala. Bu 100% mənimlə deyir bu. Əlimi burax, qaşın, gözün. Yox, yox, sənə deyir. Qızlara deməz, sənə deyir işinin. Mənə deyir. Sən qaşlar. Ala bir dəqiqə saxla, ala. Saxla. Sən bir dən bura gəl. Sən bura gəl, bura gəl. Sənə söz atır, söz atır sənə. Sənəmə, bırak. Adıyı da bilmirəm. Bayaqdan fikir verirəm, sən orada o mahnı oxuysan, o sözləri sən kim atırsan? Qaşın, gözün, əlimi bırak, nə bilim nə. Ala, sən qaşı gözü partladım mən burada. Hə, onu istəyirsən? Qardaş, mənim sizdə nə işim var? Mən cəmaat üçün oxuyuram, qızlar üçün oxuyuram. Yalan danışma, qızlar üçün oxuyuram. Bayaqdan bizə söz atırsan, qaş, göz, zat. Şirinə deyirdin, şirinə, bax buna, hə? Bilin. Ama mənə deyir, sənə deyir. Üzümü dattırmışsan da, Bülent Ersoy oxuyur, hə? Sənə deyir, hə? Bülent Ersoy, özündən danış, qaşların qalxıb belə elə bil, sönül kərim ovasan, sönül kərim ova. Aksakal, üzr istəyirəm. Mən sizi yeyib içib körpümsüz bilirəm. Siz üzünüzü dartdırmısınız? Gördüm, bilinir, hər şeyi qılman elədi. O da deyir ki, üzünüzü dartdırmısınız. Bilindi, ay qılman, səni mən yoğurtacam, səni partalayacam, başımı qopartacam, başqa baş qoyacam.